Həç şeytanın mələyə qızıl gül verməsi qədər qəribədir. Şeytan üçün ilk olduğundan əvəzsiz, mələk üçün alışqaldığı olduğundan dəyərsiz. Əslində həyatın demək olar ki, tamamı qəribədir. Məsələn, mənim kitab yazmağım kimi. Ya da yazmağa çalışmağım. Minlərlə oxuyucu qazanmaq üçün ağıllı cümlələr quracaq qədər nə savadım, nə də səbrim var. Nə də öldüyükdən sonra üstünə göyərcinlərin murdarladığı heykel olan bir dahiyə dönüşmək kimi bir iddiyam. Bunları sadəcə beynin partlamasındayə yazıram. Oxumasanız da, sizə mənasız gəlsə də yazmalıyam. Ya oturub ən başdan birinə danışmalıyəm ki, elə biri yoxdur. Ya da indi etdiyimi itməliyəm. Yəni yazmalıyam. Əvvəlcə deyim ki, siz məni tanımırsınız. Özümü belə görməmisiniz. Əlinizə bəlkə də təsadüfən düşmüş bu kitabı oxuyarkən nə düşünürsünüz? Onu da bilmirəm. Xəyalınızda məni necə canlandırırsınız? O da sizin şəxsi işinizdir. Amma bilməsiniz ki, mən sizdən biriyəm. Küçədə yanından keçərkən üzünə baxmadığınız evsizəm mən. Gecə başını dəvəyunundan hazırlanmış yastığa qoyarkən neçə insanın haqqını yediyini düşünməyən milyonçuyam mən. Milyonçuların dəvə yunundan yastıqda yatdığı uyduran o insan da mənəm. Səhərdən axşama qədər daş attıqdan sonra evdə gözləyən aç körpəsinin yanına getmək əvəzinə qazandığı 3-5 qəpiyi içki masasında yeyən o fəhləyəm mən. Hər şeyi varkən gözü doymayan sahibkaram. Uşağına vəsfilə də ala bilmədiyi üçün intihar edən atayam. Yemek övladlarına yetsin deyə mən bişirərkən yemişdim deyən anayəm tələbəsindən rüşvət ala bilmədiyi üçün minlərlə tələbəsinin həyatı ilə gözünü qırpmadan oynayan müəlliməm. Pul qarşılığında bakirliyi satılan 15 yaşındakı kimsəsiz qızam mən. Mən atamın pulu ilə hörmət sahibi olmağa çalışam, o gəncəm. Mən sizdən biriyəm. İnsanam. Anlaşılmağa ehtiyacı olan sadə bir insan. Tək dərdim məni dinləyəcək birinə ehtiyacım olmasıdır. Dizlərinə uzanıb içində qopan tufanları anladacağın biri. Mənim sözümü kəsmədən dinləyəcək biri. Çünki mən gənc və həyat dolu dostumu itirən biriyəm. Bütün dünyanın tanımalı olduğu bir insan itirmişəm. İllərlə əziyyət çəkərək həkim olmuş. Sonra isə peşəsi sevdiyi uğurundan canından keçmiş bir gənc. Onun adına bütün dünyaya bağırmaq istəyirəm. Təəssüf ki, gücüm çatmır. Bu kitabda onun adını uçul deyəcəm. Sizdən sadəcə bir xahiş edirəm. Yazdıqlarımı gözünüzlə deyil, qəlbinizlə oxuyun və bu pıçıldama duyun. Həyat bir mübarizə uğrunda verilən canlardan ibarətdir. Sonunda qalib və ya məğlub fərq etmir. Haqlı saydığım davada gözünü qırpmadan ölə bilmək idi həyat. Oğlum, gəl bir az yemək ye. Otağın qapısını yerəyə qədər aralayan qadın dilləndi. 50 yaşlarını doldurmuşdu görünən. Xeyli zaman əvvəl ağartmışdı saçlarını. Bəlkə də biraz erkən dənizmişdi saçlarına. Üzündəki gözəlliyi isə illər beləs silə bilməmişdi. Yaşlılığın verdiyi nuranlik Qadının simasını bir qədər də çiçəyləndirmişdi. Otaqda isə gənc bir oğlan oturmuşdu. Olduqca yaraşıqlı və 17 yaşında. Otağın kənarında qoyulmuş tək nəfərlik yatağın başucunda, kiçik pəncərənin qarşısında qoyulmuş masanın arxasında. Kürəyi qapıya tərəf oturmuşdu gənc oğlan. Otaqda bir də dolap vardı. Yatağın tam qarşısında qoyulmuş dolap kiçik və yoxsul görünən otaqdakı üç əşyədən biri idi. Dolavın aralı qalmış qapısından içinin kitabla doluduğunu görmək olurdu. Kiçik otağın divarları kiçik və üzərinə yazılmış kağız parçaları ilə dolmuşdu. Gənc oğlan başını ovucularının arasına almış, gözlərini masanın üstündə duran kitabə zəlləmişdi. Duruşunu pozmadan, gözlərini kitabdən çəkmədən. Siz yeyin. Mən bir az sonra yeyərəm dedi. Qadın qapının sonuna qədər açdı bu dəfə. Yavaş-yavaş oğlana tərəf addımladıqca da sözə başladı. Bax, ağlı balam, atan zəng etmişdi. Deyir biraz gec gələcəy bu gün. Bir də dedi ki, Ömərə de, getsin biraz dolaşsın. Qadın sözünü bitirdikdə artıq oğlunun yanına yetişmişdi. Əli ilə oğlunun başına sığall çəkərkən oğlum pıçıldayıcı səslə yenidən dilləndi istəmirəm oxumalıyam əllərini başından ayırarkən masanın üstündə çərçivəyə salınmış şəklə baxdı və sözünə davam etdi Səncə o bizi görür ana Masanın üstündə çərçivədəki şəkildə bir oğlan bir də elə oğlan yaşlarında görünən bir gənc qız vardı Vaxtıqda illər öncə çəkilmiş bir şəkildə bənzəyirdi Bir-birinin çiyininə qollarını sallamış Bə gülürdü şəkildəki uşaqlar. Şəkildəki oğlan indi mas arxasında oturan Ömər idi. O şəkli çəkdirdiklərində tam 14 yaşı vardı. Çərçivədəki içdən gülən qız isə Ömərin bacısı Nuranə idi. Nuranənin doğum günü gülmüşdü hər ikisi fotoaparatə. Bu onların son gülüşü olmuşdu birlikdə. 17 yaşından bir az keçmiş, anidən həyatdan keçmişdi Nuranə. Ömərin özündən böyük və yeganə bacısı idi Nurani. Nurani hələ uşaqlıq illərindən kəndlərində hər kəsdən seçilirdi. Həm ağılı, həm savadı, həm də gözəlliyi ilə kəndin bütün valideynlərinin öz övladlarına nümunə göstərdikləri bir qız idi o. Məktəblərinin ən çalışqan qızı olmağı ilə yanaşı, tərbiyə və əlkanı ilə də müəllimlərinin ən sevimlisi olmağı bacarmışdı. Gözəlliyində isə onu dünyada çatan olmazdı. Ancaq birdən bir gənc qıza elə bir nəzər də idi. Bir gün hərarəti yüksəldi Nuranənin. Anası mövsümlə əlaqədar soyuqdəymə olduğunu düşünüb bir neçə gün özü bildiyi yollarla müalicə etməyə çalışdı. Faydasını görmədikdəsə, xəstəxanaya aparmaq qərarına gəldi. Amma artıq işi işdən keçmişdi. Həkimlər gənc qıza şiddətli qara ciyər serozu diaqnozu qoydular və müalicə üçün çox gec olduğunu dedilər. Elə o gündən ailənin kabusu başladı. Ezlatların gözlərinin önündə bir gül tək sarılıb sulanmasını izləməkdən başqa əllərindən heç bir şey gəlmədi. Bir ayın sonunda isə Nuranə dünyadan nahakim keçdi. Əlbəttə ki, görürəm oğlum. Ananın gözləri dolmuşdu. Oğluna bunu hissətdirmək istəmiyərdi utqundu və davam etsizlənə. O bir mələk idi. İndi sənə baxıb sevinir mənim ağıllı oğlum. Ona görə də mən oxumalıyam. Həkim olacağam. Dan heç kimə ölməyə qoymaram. Gənc oğlan həyecanla dilləndi. Allahın işinə qarışmaq olmaz oğlum. Sən həkim olanda çoxlu insanın həyatına xilas edərsən. Bunun üçün oxumaqdan əlavə yemək də yeməlsən. Bir ovuc qalsan. Allah eləməmiş. Sənə bir şey olsa mən ölərəm. Mənim xətrimə. Dur bir az yeməyi. Ye. Ana səsinin ən mülayim tonu ilə danışırdı amdə oğlunun anasının nə qədər çox istədiyini bilirdi. Bunun içində öz xətrini şərt qoymuşdu. Bir şərtlə. Yeməkdən sonra Nuranənin məzarının üstünə gedərik. Yaşlı qadının gözlərinin içinə baxırdı gənc. Ana oğlu ilə birgə getmək istəmirdi məzarlığa. Hər getdiyində ananın dərdi təzədən yenilənirdi bir növ. Bir də çoxlu ağlayırdı hər getdiyində. Beləliklə Oğlunun belə özgün görünməsini istəmirdi. Amma bu dəfə oğlu ilə razlaşmağa məcbur oldu. Yaxşı, gedərik. Tək sən bir parça yeməyi. Dedi yaşlı qadın çaresizliklə. Ana oğlunun başını sağdlayarkən Ömər ayağa qalxdı. Yemək yemək üçün anasını izləyərək mətbəxə keçdi. Dünyada durmayan tək şey zamandır. Bəzən səssizcə Bəzən səs küyü axıb gedir ovçularımızın içindən. Hər şey durur. Zaman əsla. İnsan belə məzar qabısının önünə yetişdiyində duracaq. Düzü başını gələcəkləri bu gün anlamır. Zamanla yarışmaq istəyərkən, zamanın sürətli axınına təslim olub gedir insan. Ömürün həyatında zaman durmadan axırdı. Uşaqlıq və yeniyetməlik illərini verdiyi kitablar ard-arda arda ona uğur qazandırırdı. Zaman onun xeyrinə ən yaxşı şəkildə işləyirdi. Məktəbi bitirməsi, imtahanlarda yüksək bal toplaması və universitetə qəbul olması uğrunda verdiyi mübarizənin təməli sayıla bilərdi. Ömərin tək çətinliyi tanımadığı şəhərdə, ailəsindən uzaqda yaşaması idi. Bakıya heçcür alışa bilmirdi. Səssiz, sakit kəndinin ardından yaşamğa məcbur qaldığı bu səs köylü şəhər onun sözünün əsl mənasında yorurdu. Əlbəttə ki, bir müddət sonra Bakısız da qalması mümkünüz olmuşdu. Kəndlərində heç dostu olmadığından, indi ora da darıxdırıcı gəlməyədə idi. Tək təsəllisi bacısının məzarı idi. Kəndə gəldiyi zamanlarda saatlarla Nuranənin məzarı başında oturmaqdan başqa işi yox idi. Bu, ona getdiyi yolda daha inamla addımlamağa güc verirdi. Universitet illərində Bakıda qazandığı tək dostu isə Rüstəm idi. Rüstəm Əhmədlə birlikdə kirayət tutduqları evdə qalırdı. Dostlar eyni yaşda olsalar da Rüstəm çalışır, Ömər universitetə toxuyurdu. Eyni evdə yaşamaqlarına baxmayaraq çox az görüşə bilirdilər. Rüstəm işdən yorğun gəlib yatır, Ömər başını kitablardan qaldırmırdı. Amma yenə də çox sevirdi Ömər burada olmağı. Ən azından ara sıra dərdləşəcək biri vardı. Rüstəm başını kitabın üstünə qoymuş Ömərə xitabən Arada çıxgas dedi. İşdən yenicə gəlmiş. Dostunun bu halını xeyli gülmüşdü. Hər axşam onu bu halda görməyə alışmışdı. Sevirdi də onun bu görünüşünü. Amma oxumaq tərəftarı değildi. Rüstəmin fikrinə görə oxumadan da pul qazanmağın yolları vardı və hətta daha asan yolları. Ona görə də kitab, dərs, universitet əvəzinə işləmək daha cəlbedici gəlirdi ona. Əslində gənc yaşlarında işləməyə başlamasının ailəsi ilə əlaqəsi çox idi. Həyat onu gənc yaşlarından ağır fiziki işlərdə işləməyə məcbur etmişdi. Rüstəm xəstə atasına baxmaq üçün uşaq yaşlarından işləməyə başlamış. Atası dünyasını dəyişdikdən sonra da bir müddət anası ilə yaşamğa davam etmişdi. Bir neçə il sonra anası başqa adamla ailə həyatı qurduqdan sonra da tək yaşamağa başlamışdı. Yox, yox, dərs oxuyurdum. Müəlliminin qarşısında hazır dayanmış uşaq kimi dik atıldı yerindən. Yuxudan oyandığa bəlli idi. Amma qəbul etmək istəmirdi. "Hə, dərs." dodağını bizənürsən, əlindəki kiçik paketi masanın üstünə buraxdı. "Yeməyimsənsən?" deyə davam etdirdi cümləsini. "Yox, gəldiyimdən bəri dərs oxuyuram. Bağla kitabı. Axırda kör olacaqsan. Gəl yemək yeyək." Paketi açarkən gəlməsi üçün gözləri ilə işarə etdi dostuna. Ömər dilən etmək üçün qalxdı. Əllərini yumaq üçün mətbəxə tərəf gedərkən dilləndi. Laf anam kimi danışdın. Məni onsuz da ana əvəzi istifadə edirsən. Ömərin mətbəxdən qəhqəhə səsi eşidildi. Rüstəm sözünə davam etdi. Bu gün sənə bir sürprizim var. Nə sürpriz? Ömər tez təəssüf gəlir Rüstəmin qarşısında oturdu. Gözləri Rüstəmin pakettən bir şeylər çıxarmaqla məşğul olan əllərində idi. Sevgilim gələcəy bu gün bura. Bir də Ömərin anlamsız baxışları arasına qısa bir ara verdi sözlə. Bir rəfiqəsi var. Səni onunla tanış edəcəyik. Lazım deyil. Sənə belə bir şey etməyini kimdidir? Əsəbləşmişdir görünür Ömər. Səni bu evdən çıxarmağa bir yol axtarıram. Demirəm ki, sevgil olun, dost olun. Arada çıxıb birlikə gəzən şəhəri. Mən işdə işte oluram. Sən də burada səhərdən axşama qədər o kitablarla məşğul olsan. Bir gün ağlını qaçıracaqsan deyə çox qorxuram. Lazım deyil. Mən belə yaxşıyam. Masaya qoyulmuş toy qatından bir parça alarkən Ömər dedi. Bir parça da çörək aldı yanına. Ayğa qalxarkəndə, mən kitabxanaya gedirəm. Siz yeməyinizi yeyin birlikdə. Onlar getdikdən sonra mənə zəng edərsən deyə əlavə etdi. Çox axmaq adamsan dostum. Mən sənin yerinə olsam "Təənnürstəm" sözü çıxış qapısının sürpulma səsi ilə yarım qaldı. Ömər onu dinləmədən çıxıb getmişdi. Hər zaman olduğu kimi, kitabxanaya. Universitet dillərində bütün əyləncələrdən kənar gezən Ömər, universitet, kitabxana və ev arasında qurduğu məhəbbət üçbucağında özünü hamidan xoşbəxt və rahat hiss edirdi. Bu üçbucaq ona illərdir arzusunda olduğu bəyaz xalata geyinməsinə köməkçi olacaqdı. Və oldu da, İllər bir göz qırpımında keçib getdi. Ömər universitetdə bitirib hərbi xidmətə yollandı. Əskerlikdən gələr-gəlməz Bakı xəstəxanalarının birində işə başladı. Bu keçən zaman ərzində Ömərin tördükləri də az deyil də əslində. Ən böyük itkisi isə atası oldu. Əskerlikdən yenicə gəlmiş çox sevdiyi atasını itirdi Ömər. Gözlənilməz bir zamanda atasının həyatdan köçməsi Hətta öz ayaqları üstündə durmağa çalışan Gənc içdən cəhd çox sarsıtmışdı. Buna baxmayaraq, anası üçün ayaqda dik durmalı idi. Çətin olsa da, həyatda qalan ən dəyərli insan olan anasının qarşısında güclü görünməyə çalışırdı. Bu hadisədən sonra anası Bakıya oğlunun yanına yerləşməyə məcbur qaldı. İndi onlar əllərində olan son pulu da verib, aldıqları kiçik evdə yaşayırdılar. Bir yerdən başlamalsan həyat mübarizəsinə. Doğru və yanlış düşünmədən. Atdığın addımlar yanlış olsa belə, heç başlamamaqdan yaxşıdır. Çox həyəcanlı görünür Dömər. Sabahın erkən saatlarından ayaq isteydi. Çoxdan üstünü geyinmiş, aynanın önündə öznəsini sürdü. Tünd qara şalvar, bəyaz göynək, göynəyinin üstünə şalvari ilə bir-biri ilə eyni rəngdə olan qalsıq taxmışdı. Saqqalı hər zaman olduğu kimi tər təmiz kəsilmişdi. Ay maşallah. Yaşlı qadın mətbəxın qapısından boylanaraq oğluna dilimləndi. Çox qürurlu görünürdü ana. İllər də bu günü gözlədiyini gizlətmirdi. Allah mələ bu günləri göstərdi. Çox şükür, deyə əlavə etdi sözlərinə. Yeməyin hazırdır. Gəl bir az ye, sonra gedərsən. İllər də anası da Əməlin münasibəti eyni idi. Ananın tək dərdi oğlunun yemək yeməsi, oğlunsa hər dəfə yeməkdən qaçmağa meylli olması heç dəyişməzdi. Elə bu gündə ayaq üstü bir neçə parça aldı anasının hazırladığı süfrədən, qaçaraq da qapıdan çıxdı. Çünki qalsa anasının sual-atəşinə tuş gələcəydi. Bu həyəcan içində bir də suallara cavab verəcək hal yox idi. Bu gün çox önəmli gün idi. Ömər şəhər xəstəxanalarından birinə iş müraciəti üçün görüşə dəvət almışdı. Xəstəxananın baş həkimi şəxsən qəbul edəcəkdi Gənci. Avtobusa son pulunu verməkdə olan Ömərə yaşam qədər önəmli idi bu iş. Çünki son günlər sözün əsl mənasında maddi əziyyət çəkirdi adam. Bunu anasına göstərməməyə çalışsa da, artıq gücü qalmadığını özü də hiss edirdi. Elə bundan olacaqdı ki, xəstəxananın önünə gəldiyində içindəki həyəcan ən son həddə çatmışdı. Dəhlizdə iş üçün gələnləri gördüyündə ömrünü kəsmiş, qalbi dayanmaq səviyyəsinə çatmışdı. Daha nə edə bilərdi? Gözləyəcəydi. Bu dəhlizlər ona yad deyildi. Ellər öncə də görmüşdü bu ahnalı dolu divarları. O zamanlar balaca bir uşaq idi, bacısının əlindən tutan balaca uşaq. Bu dəhlizdəki xəstələri gördükcə uşaqlığını xatırlayırdı. Lakin indi uşaq deyildi. Qapı açılıb onun adını çağırdıqlarında, artıq o günlərdəki kimi iynədən qorxan bir uşaq olmadığını daha gözəl anlamışdı. Demək olar ki, tamamilə boş otağın orta yerində bir masa qoyulmuşdu. Masa arxasında üç həkim oturmuşdu. Onlardan ortada oturan ya baş həkim idi, ya da bu xəstəxananın ən yaşlı həkimi. Hər halda olduqca özündən razı görünürdü. Kibir isə qətiyən yox idi. Elə Ömər otağa girdiyində İlk dillənən də o oldu. "Gəl əyləş, cavan oğlan." Qarşısındakı oturacağı işarə edərək yaşlı həkim dedi. Masanın sağında oturan orta yaşlı bir qadın idi. O da özünə əmin görünürdü. Nə qədər sərt görünməyə çalışsa da, üzündən çox mülayim bir biri olduğu görünürdü. İlk sualı verən qadın oldu. "Siz digərlərindən nə ilə fərqlənirsiniz?" deyə soruşdu. Ömərin iş təcrübəsi əlbəttə ki, yox idi qarşısındakılar bunu bilirdi. Hər iki tərəfin bildiyi daha bir şey vardı. Qapının digər tərəfində onlacə təcrübəli və bu işə namizəd olan insan vardı. Əmədin cavabı özünü çox gözlətmədi. Çünki mən bu işimi çox sevirəm. Buna hamı deyir. Bu dəfə masanın sol tərəfində əyləşmiş adam dilləndi. Bağışlarından Əmədin ilk baxışdan sevmədiyi bəlli olurdu. Yəqin ki, 40 yaşını yeni doldurmuşdu. Biraz qısqancadam olduğunu da bəllə etməkdən çəkinmirdi. Saçı səliqəli, saqqalı sıfır kəsilmişdi. Özünü xarici görünüş olaraq bəyənirdi. Yaraşıqlı sayılabilərdi, təxsil deildi. Bu işi qarşısında oturmuş Gəncə verməyə həvəsli deyildi. Səbəb lazımdır bizə. Kibirli gülüş üzündə görünərək əlavə etdi. Düzünü deyəcəm. Öməssinəsinə qabağa verərək sözünə davam etdi. Xəyalım burda. Avadanlıqları demək olar ki, olmayan bu xəstəxanada ömrümün sonuna qədər çalışmaq deyil. Xəyallarım bu qədər aşağıda deyil. Sözünü kəsmək istəyən yaşlı adamın söz deməsinə imkan verməmək məqsədi ilə səsini bir qədər yüksəltdi. Buna üzünsə qarşı hörmətsizlik sayın, qətiyyən. Məndə demək istədiyim şey tamamilə fərqlidir. Həmo bir yerdən başlamalıdır. Mən də başlamalıyam. Buna şərait yaratsaz, mən də bir gün qarşılığını verərəm. Bunu əmin ola bilərsiz. Qarşılıq? Bizə qarşılığını necə vermək istəyirsən? Yenə orta yaşlı adam soruşdu. Bəlkə bizlə qazandığın pulu bölmək istəyirsən? Düz deyirsiz. Sözünə qısa bir ara verdi. Məni şialmama sas, daha yaxşıdır. Çünki tək dərdi pul olan insanlarla eyni xəstxanada işləmək xoş olmazdı, deyib ayağa qalxdı. Gedəcəydi. Orta yaşlı adam yenə dilləndi. Atə hesabına oxuyanlardan biri olduğunu demişdim. Yəqin pula ehtiyacı yoxdur. Masada oturan qadının səsi eşidildi. Ümər ayaq saxladı və geri döndü. Üzündə qəlbinə qədər gedən bir gülümsmə vardı. Mənim atam dünyasını xeyli zaman öncə dəyişib. Bula ehtiyac məsələsinə qaldıqda isə, bura avtobusla son pulumu verərək gəlmişəm. Geri gedərkən piyada getməyi düşünürəm. Amma bildiyim bir şey var. Mən evə getdiyimdə atamdan sizin kimi azar eşitməyəcəm. Nə də sizin kimi, xanım. Evə getdiyimdə həyat yoldaşımdan maşını yanacağımı çox işlətdiyim üçün söz dinləməyəcəm. İnsanları özünüzlə eyni tərəzədə ölçməyin. İşə ehtiyacım var, lakin sizin kimi olmağa ehtiyacım yoxdur. Hudafis deyib, simasında olan eyni gülümsəmə ilə qapıdan çıxdı. Xəstəxana qapısına gəldiyində bir az əvvəl masa arxasında oturmuş yaşlı həkim Ömər səni saxladı. "Səni bəyəndim, cavan oğlan," deyə sözə başladı. "Sənin mənimlə işləməyini istəyirəm. Bəlkə maşın ilk zamanlarda biraz zəyif olacaq. Sənin uğur qazanacağına isə inanıram," dedi və getdi. Sabahı Ömər eyni xəstəxanada işə başlamışdı. Sevdikləriniz üçün nə edərdiniz sualına Mən həmişə görərmi tapdı yerdim deyirəm. Ölmək nədir ki bunun yanında? Gün ortadan biraz keçmişdi. Ömər iş otağında öz masasının arxasında oturmuşdu. 5 ilini yenicə doldurmuşdu peşəsində. Zəhmət dolu tam 5 il. Necə gəlib keçmişdi illər. Bir zaman xəyal olanlar indi gerçək olmuşdu. Bir zamanlar yanında olanlar isə xəyal etlə bilməyəcək qədər uzaqlaşmışdı. Bəlkə də unudulmuşdu artıq. Başlarda çətinlik çəkmişdi xəstəxanaya, işinə alışmaqda. Amma artıq hər şey sanki öz-özlüyündən yoluna düşməyə başlamışdı. Bir neçə uğurlu əməliyyatı olmuşdu gənc həkimin. Bir az xarakteri, bir az da işinin nəticəsində hörmət və etibar qazana bilmişdi. Bu dəiqə isə bunların heç birinə düşmürdü. Yeməkdən sonra basdıran yuxu ilə can çəkişirdi. Həstə gözləmədiyi üçün əlinə çənəsini sülkəmiş. Masiət dirsəylənərək bir az ömürgüləmək istəyirdi. Qapının tıqqıldısı ilə də diqqət atıldı yerindən. Özünü səliqəyə salmaqə çalışarkən qapa açıldı. Gəlmək olar mı həkim? Qapının önündə yaşlı bir qadın durmuşdu. Əmər onu heç zaman görmədiyinə əmin idi. Amma bu dəqiqə oxşar bir cəhətləri vardı. Yaşlı qadında Əmər kimi yuxusuz görünürdü. Tək fərq yaşlıq adının daha yoxsuz, daha yorğun, daha bitkin və çaresiz görünməsi idi. Çoxdan üzünü qırıqlar almış, saçı qar bəyizi kimi ağarmışdı. Çoxdan özünə fikir vermirdi və bu onu olduğundan ən az 10 yaş daha yaşlı göstərirdi. Qapının önündə boynunu bükmüş, cavab gözləyən qadına xitabən Ömər ən nəzakətli ola bildiyi şəkildə dilləndirir. Əlbəttə ki, olar. Buyurun. Əli masanın qarşı tərəfindəki oturacağı işarə edirdi. Qadın eyni boynubük şəkildə ağar addımlarla otağa keçdi. Ayaqlarını dartmaqda çətinlik çəkdiyi bəlli idi. Bir neçə addımlıq yolu çətinliklə gələrək Ömərin bir az əvvəl işarə etdiyi oturacağın yanında durdu. Eyni ağırlıqla oturaraq. "Ömər Həkim, sən sənsən bala?" deyə təəccüb dolu baxışlarla soruşdu. "Bəli," Doğru yerdəsiniz. Mənəm. Nəsə olub? Görür və təəccüb dolu gülümsəmə doğdu üzündə həkimin. Düzü heç bilmirəm necə deyim. Sağa sola boylandı. Çəkinməyin, deyin. Əmər qadının sözünə ara verməsinə dəyərləndirirdi. Hara getdimsə, səni tərəflədilər həkim. Çox savadlı həkimdir deyirlər sənin üçün. Mən də doğrusu biraz yaşlı biri olduğunu düşünmüşdüm. Qadının sözlərini bitirdiyində utandığı açıq-aydın belli olurdu. Bəli. Yenə içdən gülümseyirdi gənç həkim. Bəs utanmaq niyə? Qadının cavab vermək yerinə səssizliyi seçdiyini görüncə davam etdi sözlə. Yəqin bilirsiniz ki, savad yaşla olacaq bir şey deyil. Təbii ki, təcrübə bizim işimizdə əsas amillərdən biri. Hətta deyərdim ki, ən ənəmlisidir. Amma deməliyəm ki, mən özümə güvənirəm. Bu günə qədər yanıma gələn və sağalmasını boynuma aldığım heç bir xəstəni yarı yolda qoymamışam. Bu bir növ mənim həyat fəlsəfəmdir. Düzgün müalicə şəklini seçməklə hər şey mümkündür. Bəxət demədis. Sizin şikayətiniz nə dəndir? Mənim qızım çox ağır xəstədir. Anədən sözə girən qadının elə anədən də gözləri yaşla doldu. Qurduğu cümlə özünün də qəlbini qırmışdı. Bu qəlb qırıqlığının səbəbi isə bəlli idi. Çox vaq insan inanmaq istəmir sevdiklərinin xəstə olduğunu. Bu ana isə qəbul etmişdi. Ən ağrı da elə bu idi. Üzülməyin. Nə seçmək istəyirsiniz? Su yoxsa çay? Qadın göz yaşlarını əlinin arxası ilə silərək yox anlamında başını yellədi. Narahat olmayın. Biz burada nə üçün varıq bəs? Bura xəstələr gəlir. Biz də onları müalicə edib sağ-salamat evlərinə yola salırıq siz də ən qısa zamanda qızınızın yanına gətirərsiniz. Yoxlayarıq. Güvənin mənə. Hər şey yaxşı olacaq. Bilirsən, bala hər yeri gəzdirmişəm. Əlim çatan, ümidim olan hər yeri. Düz 2 ildir ki, balam gözümün önündə əriyib gedir. Qadın sözünə ara verdi. Çətinliklə utqundu və davam etdi. Başlarda dedilər ki, 6 ay içində sağalmasa öləcək. Amma düz 2 ildir qız məziyyət çəkir, ağrı çəkir. Nə edəcəyimi də bilmirəm. Sənə qurban olum oğlum, mənə kömək elə. Siz heç narahat olmayın. O sizi sizə kimdir bilmirəm, amma bunu kimsə deyə bilməz. O əlinizdəkilər nədir? Əvvəlki müalicələrin kağızlarıdır həkim. Bütün həkimlər istəyirdi bunları, yığıb saxlamışam. Heç bir kömək olmasa da. Əlindəki qovluğu Ömərə tərazzatdı. Ömər qovluğu aldıqdan sonra bir neçə səhifəsində gözücə baxdı. Mənim qızıma kömək ola biləcəksən, bala? Çarəsizcə dilləndi ana. Dedi məxəmməd, narahat olmayın. Qızınızı yanıma gətirin. Mən ona kömək edəcəm. Özünə inamlı görünürdü Ömər. İş arasındadır ki, o da yorulub. Uzun davam edən müalicələrdən bitib tükənib. İynələr bədənini deşik-deşik edib. Artıq müalicə də almaq istəmir. Deyib, yenə gözləri doldu yaşla ananın. Gəlin belə edək. Siz gədin və onu razı salın. Bu sonuncu dəfədir deyin ona. Sizinlə əlaqə saxlaya biləcəyim bir telefon nömrəsi verin zəhmət olmasa. Qadın 7 rəqəmli bir mobil telefon nömrəsi təkrarlatdıqca Ömər bir kağızə yazırdı. Yazmağa bitirib qələmi əlində çevirməyə başlayaraq yenidiləndi. Mən sizə zəng edib zaman təyin edərəm. Yaxşı? Yaxşı, həkim oğlum, dedi yaşlı qadın. Birdən gəlmək istəməsə, deyə davam etdirdi sözünü. Gen çəkinç çox sakit biri idi, normaldı. Amma bu qadın onun əsəblərini gərirdi həqiqətən. Özünü hər şəkildə sıxırdı. Bu, bu bir neçə dəqiqəsini aldı Ömərin. Nə də olsa, xəstə və xəstə yaxınları ilə çox münasibətli olmuşdu. Onlar son ümidi belə dəyərləndirmək istəyirlər. Və yaşlı qadının da etdiyi məs bu idi. Ömər sakitliyini qoruyaraq gürümsədi və dedi: "Çalışın, razısalın. Yox, ağar olmasa Sizin xətrinizə mən bir dəfə gəlib sizin evdə yoxlayaram qızımızə. Əlbəttə ki, bura gəlməsi daha yaxşı olar. Yaxşı? Yaxşı, həkim. Dedi testələsək ayağa qalxaraq yaşlı qadın. Getməyə hazırlaşırdı ki, yenə dilləndi. Allah sənə razı olsun. Allah ürəyincə versin. Daha heç bir şey etməmişəm. Siz sağ olun ki, gəldiniz. Xuda hafis. Dedi Ömər, qadın otaqdan çıxarkən dünyə başdan başa bir savaşdı. Və bütün savaşların bir qazananı mütləq vardı, birindən başqa. Heç qalib görməmiş yeganə savaş insanın iç dünyasında özü özü ilə apardığı savaşdı. Nə fikirləşirsən oğlum? Anasının səsi, Dəyğələr də masanın ayağına gözlərini tikmiş Əməri sanki yuxudan oyatdı. Əmər dodağını büzdü, çiyinlərini qaldırdı. Anasının bu cavabdan razı qalmadığı bəllidir. Bu gün yanıma bir qadın gəlmişdi, deyə başladı sözünə. Açıklama verməli idi bu durğunluğuna. İstərik anası dərtdəşə biləcəyi ən gözəl insan idi. Elə sən yaşlarda olardı. Kəstədi. Anası oğlunun qarşısında duran oturacağı əyiləşərək soruşdu. Qızı xəstədir. Düşüncələr içində sözünə ara verdi Ömər. Allah kömək olsun. Görünür Allah kömək olmayıb. Çünki 2 ildir eyni xəstəlikdən əziyyət çəkir deyib içini çəkdi cavan oğlan. Bəs sən niyə bu qədər fikirlədirsən? Gördüyün tək xəstə o deyil ki. Yox. İlk xəstə deyil. Düzü hələ özünü görməmişəm, anasını görmüşəm, amma bax məsələn mənə bir şey olsa, vay, Allah eləməsin. Ana oğlunun sözünü yarıda kəsdil. Mənim tək ümidim sensən, belə şeylər danışma. Elə o ananın da tək ümididir qızıdır gözlərini bir nöqtəyə dikmişdi Ömər. Bəs sən nəyə goxursan axı Aybala? Məni də təlaş içində buraxırsan. Birdən ona kömək edə bilməsəm, ana çaresizdir və tək ümidi mənədir deyib ayağa qalxdı. Nəfəsim daraldı deyə davam etdi səsinə. Otağım divarları üstünə üstünə gəlirdi. Mən sənə inanıram bala. Gözlə, indi sənə bir çay süzüm. İçi bözünə gələrsən. Əmər rastlıq anlamında başını yellədi. Anası mətbəxə tərəf gedərkən, eyvanın qapısına tərəf irəlilədi. Bir az hava almaq ona yaxşı gələcəydi. Hava soyuq olsa da, eyvanda qoyulmuş masanın yanındakı iki oturaqdan birinə oturdu. Bakının nəm və soyuq havasını ciərlərinə doldurmaq istəyirmiş kimi dərin bir nəfəs çəkdi. Ananın isə mövzunu dəyişmək və oğlunu içində olduğu düşüncədən uzaqlaşdırmaq istəyi bəlli idi. Mətbəxtən oğlunun onun səsinə doyə biləcəyi şəkildə sözə girdi. O gün səxəstahandada növbədə olduğunu axşam Rüstəm gəlmişdi. "Hə," dedi mənə. Dodağının altından pıçıldamasını özü belə güclə eşidirdi Ömər. Anası isə sözlə davam etdi. "Qapını açdım ki, dayanıb qarşımda əlində də bir böyük dəstə gül. Özü də mən sevdiyimdən, Kala. Bilmirəm niyə, ancaq mən Rüstəmi çox istəyirəm." Biz də səni, Əzakət xanım. Bu dəfə anasını duya biləcəyi səslə dilləndi Ömər. Bilirəm axı, cibində pulu yoxdur. Qadın çayı gətirib masanın üstünə qoydu və davam etdi sözünə. Mənə deyir, gəl səni restorana aparım. Mən də dedim, yaxşı plov bişirmişəm. Otur, evdə yeyək. Bir də gördüm, qaçıb oturdu masanın başında. Qəhqəhə çəkərək ürəkdən güldü qadın. İkimiz ana bala axşam yeməyimizi yedik. Hə, dedi mənə. Başqa nə isə dedi? Əlbəttə dedi, uzun uzadı həm də. Ömər anasının üzünə baxıb gülümsədi. Bəs sən nə dedin? Biraz işlər var dedim. Hə, bir də dedim ki, işləri bitirib bu evi satarıq, əlimizdəki pulu da qoyub daha böyük bir ev alarıq. Sonra da evlənərəm dedim Rizəmə. Cümləsinin sonunu yüksək səslə və üstünə basa-basa demişdi gənc oğlan. Anasına eşitmə məqsədi vardı. İnşallah Ana əllərini səmaya qaldırıb dua edərkən Ömər yenə dilləndi. Sən hər dəfə Rüstəmlə mənə söz göndərməsən də olar. Mən də bəzi şeyləri anlıyıram. Amma tələsmək istəmirəm. Hər şeyi zamanında edərik. Üstelik sənin yeməklərini təkcə Rüstəm sevmir, mən də sevirəm. Hə, bu dəqiqə. Ana tələsik qalxıb mətbəxə üst düşdü. Zəhmət olmasa, yemək yeyib yatacam. dedi anasının arxasından. Sonra özü dəya biləcəyi şəkildə pıçıldadı. Sabah çətin bir gün olacaq. Kimsə kimsənə anlaya bilməz. Mən səni anlayıram deyən hər kəs böyük bir yalançıdır. Bu ən yaxını olsa da. Niyə bu qədər fikirlisən, deyər Üstəm, bir saatdan artıq eyni masa arxasında otursalar da bir kəlmə belə danışmayan Ömərdən soruşdu. Əslində İndi oturduqları yerə bir az dərtdəşmək üçün gəlmişdilər. Ancaq Ömər hər zamanki süzqonluğunu qoruyurdu. Əlindəki içki qədəhinə baxmaqla məşğul idi. Əlində bir şans olsa, deyə başladı sözü Ömər. Məsələn, qaçıb getməyə buralardan, hamudan, hər şeydən əsla. Bütün hər şeyi qoyub gedərdin. Baxar əlimdə olanlara. Sənin əlində olanlarla harasa getmək axmaqlıq olardı. Yorulmuşam. Bəlkə inanmaq çətindir. Bəlkə də axmaqlıq kimi görünür. Amma yorulmuşam. Qabağımı kəsən bircə anam var. İllərlə əziyyət çəkməyim, yaxud başqa bir şey saxlamır məni. Nədir dərdin dostum? Rüstəm dostunu illərlə tanıyırdı. Hələ onu bu qədər bədbin görməmişdi. Hər zaman hamıya yaşamaq həvəsi verən bu gəncin bu hala gəlməsində görəsən kimin rol olmuşdu? Rüstəm hər şeydən əvvəl bunu bilmək istəyirdi. Ancaq dostunu tandığı qədər elə bilirdi ki, öz istədiyi zamana qədər Ömərə kimsə tanışdıra bilməzdi. İndi sadəcə onun danışmaq istədiyi vaxta qədər gözləmək lazımdı. Dərtim insanlardı. Bir dəfə gəldiyim həyatda mənə istədiyim kimi yaşamağa imkan verməyən insanlar. Sənlə içməliyəm. Anamla dərdləşməliyəm. Bir başqası ilə iş barəsində söhbət etməliyəm. Bəlkə heç mən bunu istəmirəm. Məndən soruşsam var, mənə istəyirəm. Var. Qalbımı qırırsan, Ömər. Rüstəmin üzünə baxıldığında dərhal da küslüyü bəlli olurdu. Heç vaxt dostu onunla belə danışmamışdı. O da heç vaxt dostundan inciməmişdi. İndi isə birdən-birə qarşısındakı bu adamın danışığı onu sarsıtmışdı. Görürsən, kimsə düşünmür ki, qarşısındakı insan bu sözü deməsə, onun içində nələr baş verir. Ürəyində hansı fırtınalar qopar. Bizi maraqlandıran yeganə şey qəlbimizin intiməməsidir. Bəs mənim qəlbim? Bu gün sənə nə olub, Ömər? Olduqca həssas davranmağa çalışırdı istə. Nə deyəcəyini bilmirdi. Nə olduğunu dedim. Yorğun, bitkin bir adam olmuşam. Sən məni tanıyırsan. Belə bili olmadığımı da bilirsən. Nə edə bilərəm ki, beynim bir az da olsa boşalsın. Məzuniyyət haqqında fikirləşmisən? Bəlkə kəndə gedəsən. İndi olmaz. Çox qarışıq bir işin içindəyəm. Sözünə ara verib, əlindəki içki neçdi. Ardından davam etdi. Sonunun necə olacağını bilmədiyim bir iş. Qorxmalıyam? Əgər dostumsansə hə, dedi və ayağa qalxdı. Amma sən qorxma. Ona görə yox ki dostum deyilsən. Ona görə ki, mənim çox yaxın dostumsan və bu işin öhdəsindən gələcəyəmə əmin olmalısan. Rüstəm nə isə demək istəsə də, Ömər onun sözünə görsəlmədi. Sözünü bitirdiyindən sonra arxasına belə baxmadan çıxıb getdi. Təsadüfləri sevmirəm. Heç inanmıram da. Amma acı bir həqiqət var ki, təsadüfən qarşımıza çıxan insanlar doğmalardan daha əziz ola bilərlər bəzən bizə. Bilmirəm. Bəlkə o insanlar heç təsadüf deyillər. Səhərin erkən saatlarında qalxmış Dömər. Amma nə qədər erkən qalxarsa qalsın, anasından öncə qalxa bilməzdi o. Anası sanki adət etmişdi oğlunun öncə oyanıb ona səhər yeməyi hazırlamağı. Bu gün də istisna değildi, əlbəttə. Ancaq Ömərin heç iştahı yox idi. Buna baxmayaraq yeməli idi. Bir parça da olsa. Yoxsa anası dünya dağılsa belə onu qapıdan çıxmağa qoymazdı. Bu illər də anasının dəyişməyin adəti idi. Mətbəxdə qoyulmuş masaya tərəf getdi Ömər və bir neçə dəqiqə masaya baxdı. Illərdi. Heç dəyişməmişdi anası. Eyni nəvaziş və sevgi ilə hazırlamışdı masanı. Lap bir zamanlar bacısı və atası ilə birgə oturub nahar etdiyi o masaların eynisi idi. Bu yaşlı qadın onun bu dünyadakı ən dəyərli varlığı idi. Zaman üzünə qırıqlar salsa da, yaşaldığı acılar saçlarını ağardıb belini büksə də, onun ruhu hər zaman gənc qalacaqdı oğlu üçün. Təz tələsək, elə ayaqüstü bir neçə parça oğurladı. Əksdəyərə kapiyə tərəf irəlilədi. Çıxış qapısının önündəki böyük güzgüdə gözü özünə sataşdı. Anasının qayğı ilə ütülədiyi qara şalvarın üstünə geydiyi, eyni diqqətlə ütülənmiş mavi köynəyi. Birdə heç çıxarmadığı o gecə mavisi qalsduğu. Kifayət qədər ciddi, bir o qədər də yorğun gözlərinə baxdı. Bacaracaqsan, deyə pıçıldadı aynadakı əksinə və eyni əmin addımlarla da qapıdan çıxdı. Xəstəxanaya yetişdikdə dəhliz demək olar ki boş idi. Bir neçə təmizliklə məşğul olan qadın, bir də mühafizədə duran Əhməd dayı. Ömərin gözü isə heç nəyi görmürdü. Sürətlə dəhlizin sonundakı pilləkenlərə tərəf irəlilədi. Hətta Əhməd dayının onun üzünə diqqətlə baxdığını görmədən, nə də olsa, polis orqanından ayrıldıqdan sonra bu xəstəxanada işə başladığı 2 il ərzində Ümər onun keyfini soruşmadan keçməzdi burdan. Ahmet dayı da hər səhər kiçik oğlundan şikayət edərdi gənc həkimə. Oğlunun evlənməyə gecikməsi, üstəlik bir işdə qərar tuta bilməməsi narahat edirdi yaşlı adamı. Bu gün isə fərqli idi. Ömər ayaq saxlamadı. Gənc həkim sürətini azaltmadan dəhlizin sonuna, oradan da bir üst qata çıxdı. 2-ci mərtəbənin dəhlizinin sonundakı otağına da eyni sürətlə girdi. Divardakı rəfə sıxışdırdığı qovluqları barmağının ucu ilə bir-bir araladı. Aralarından birini alaraq masanın üstünə atdı. Qovluğun ən son səhifəsini açdıqdan sonra cibindən mobil telefonunu çıxardı və səhifədə görülməsi asan olan böyüklükdə yazılan nömrəyə baxdı. Birinə zəng etmək üçün çox erkən ola bilərdi. Lakin önəmli məsələ üçün birini yuxudan oyatmaq da olar deyə düşünürdü. Bir qədər tərəddüd çində qaldıqdan sonra zəng etmə qərarına gəldi və belə də etdi. Alo. Telefonun digər ucundakı qadının səsi yoxulu gəlirdi. Ömər etdiyindən bir qədər peşman olsa da, artıq olan olmuşdu. Davam etdi sözünə. Sabahınız xeyir. Bağışlayın, narahat edirəm. Arzu Həsənova ilə danışıram? Bəli, mənəm. Eyni yorğun səs tonu ilə cavab verdi qadın. Mən Ömər Əlizadəyəm. Keçən gün qızınızın xəstəliyi ilə bağlı yanıma gəlmişdiniz. Ömər həkim. Xatırladınız? Bəli, bəli, xatırladım. Qadın artıq yuxudan oyanmışdı. Hətta çoxdan. Buyurun həkim, eşidirəm. Qıznız razı sağaldısa yanıma gətirə bilərsinizmi? Onu müayinə etmək istəyirəm. Elə indi? təəccüblə soruşdu qadın. Elə indi? Nə qədər tez olsa o qədər yaxşıdır. Gələ bilməsi mümkündür? Əlbəttə, elə bu dəqiq yollayaram. Yarım saat sonra yanınızda olacaq. Ömər telefonunu söndürər-söndürməz, qovluğun içindəki bütün kağızları masanın üstünə qoydu və diqqətlə incələməyə başladı. Bir həkimin müalicəsi, bu da bir başqasının. Üçüncü də bir nəticə əldə edə bilməmişdi. Uzun uzadı və lazımsız dərmanlar yazmışdı bir başqa həkim. Bir başqasının deyəsən, heç həkimlikdən xəbəri yox idi. Müalicə yerinə ağrıkəssicilərlə doldurulmuş bir siyahı. Gündə 3 dəfə, yeməkdən dərhal sonra. Başı o qədər qarışmışdı ki, zamanın necə keçdiyinə xəbər yox idi. Yalnız qapının tıqqıldısı ilə səhədə baxdı və 40 dəqiqədən artıq bir zamanın keçdiyini fərq edə bildi. "Buyurun." deyə səslənərək masanın üstündəki kağızları əlinin tərsi ilə bir kənara itələdi. Qapı astacı açılaraq, qapını açan gənc Və çəlimsiz bir qız olduğu göründü. Dərisinin rəngi saralmışdı. Çox gözəl gözlərə sahib olmasına qarşılıq gözlərinin altı qaralmış və gözləri dərinliyə düşmüşdü. Çiyinlərinə qədər düşən dağınıq saçları çoxdan da daranmamışdı. Dağınıq saçlarının altından ən ağ saçları qədər baxımsız qalmış, amma gözləri qədər gözəl üzü görünürdü. Hətdən artıq arıqlamış və ayaqda güclə dayanırdı. Kara qısa qollu oğlan köynəyi geyinmişdi. Cins şalvarının eyni rəngi olan, yenə oğlan ayaqqabısına bənzəyən idman ayaqqabları vardı ayaqlarında. İlk baxışdan əlinə ilk keşəni geyinib gəldiyi açıq aydın görmək olurdu. Buyurun, gəlin. Nəvəsi ilə dillənərək bir yandan da əli ilə əyləşməsi üçün gənc qıza yer göstərdi Ömər. Qız sakitcə və güclə gəlib göstərilən yerdə oturarkən Ömər yenə dilləndi. Gülzar Həsənova Dogrudur. Bəli. Qızın xırıltılı səsi ilk dəfə idi çıxmışdı. Səsindən yaşamaqdan yorulduğu, həyatla ölüm arasında get-gəldə olduğu o qədər hiss olunurdu ki. Bura xoş gəlmisiz deyə bilməyəcəm düzü. Ancaq deməliyəm ki, sizin daha əvvəlki müalicə yolunuza baxdım. Çox maraqlıdır ki, bu ay müalicələr zamanı yalnız bir həkim çox kiçik bir irəliləyiş əldə edə bilib. Həkim Dadaşov. Onu tanıyırsınız? əlindəki qələmə oynadarkən qızın cavab verməsi üçün ara verdi sözlə. Qız da dodağını büsüb başını xeyr mənasında sağa-sola yerləməklə kifayətləndi. Ömər qaldığı yerdən davam etdi sözünə. Onu tanımaq istərdim. Məndən əvvəl hansı müalicə usulları seçildiyini bilmək faydalı olardı. Amma nə isə. Yəqin ki, xəstəlik haqqında özünüzün də məlumatı var. Yenə sözünə qısa bir ara verib qızın üzünə baxdı. Qız bu dəfə Hədiyyə cisnə aşağı-yuxarı yellədi başını. Sizdə xroniki qaraciyər xəstəliklərinin bir növüdür. Anlaşılan dildə desək, qaraciyər serozu. Bu xəstəliyin gir dövülmə səddələri yol açması 6 ay davam edir. Ancaq bəzən uzun zaman və simptomsuz davam edə bilər. Sizdə olduğu kimi. Səbəbləri Səbəbləri xroniki alkoqolizm, virus hepatitləri. Ömərin sözünü yarıda kəsdik gənc qız Ömər təəccüblə baxarkən də davam etdi. Hepatitlər deyildiyində B və C-ni göstərməyə olar. Əlamətlər də qanazlıqı, iştahsızlıq, təngnəfəslik, qarına asid toplanması ola bilər. Ömərin gözlərinin içinə baxdı bir neçə saniyəlik. Ömər dodağını büsüb heyranlıkla ona baxarkən yenidən dilləndi. Baxın həkim. Bu sözləri 100 fərqli həkimdən, 100 fərqli şəkildə və 100 fərqli səsdə eşitmişəm. Buraya sizin yanınıza da sadəcə ana məsulməsi deyə gəlmişəm. Gəlin boş zaman türmək yerinə sizinlə bir mövzuda anlaşaq. Siz anama deyin ki, sağalmayacağam. Deyin ki, çarayı yoxdur bu xəstəliyə. Məni rahat buraxsın artıq. Mən də rahat yatağımda ölümümü gözləyim. Olar. Sizə nə qədər pul lazım olsa mən verərəm. Belə bir şey edə bilmərəm. Bu mənim peşəmə xəyanət olar. Əlindəki qələmi oynadaraq sakit Belə elə edər kimi görünürdü Ömər. Yaxşı görək. İlkin başda hamınız elə deyirsiz onsuz da. Qızın üzündə kinayəli bir gülüş doğdu. Hamımız bütün həkimlər <laughs> çox qəlibə qısınız. Yə bütün həkimləri eyni hesab edirsiniz. Çünki yorulmuşam. Xəstəxana qapılarında sürünməkdən cana yığılmışam. Bir az sonra nə deyəcəyiniz də əsbər bilənməsələn deyəcəksiniz ki, məncə əvvəlki həkimlər düzgün müalicə metodunu seçməyiblər. Biz fərqli bir yol yoxlayacağıq. Sonra başlayacaq analizlər və yoxlamalar. Dərin nəfəs al, burax, öskür, bəlkə öskür. Sonra da resept yazacaqsınız. Özünüzün də oxuya bilmədiyiniz dildə. Ardından xəstəxanaya elə üzbəzdəki aktivi göstərib deyəcəksiniz ki, bu dərmanları bax o aptekdən al. Biz də dərmanların qiymətini görsəs Hipokratın goru çatdırar. Doğrudan da qəribə qısıs. Hipokratı da tanıyırsınız demək. Deyən Ömərin üzündə mülayim gülümsmə vardı. Bəs necə? Axı siz Hipokrata and içmisiniz. Bilirsiz nə var? Məncə insanlar tanrıya, Qurana, Hipokrata, günəşə kör baxmağa, bərəkətin haqqına, qənd kimi, qənd kimi gözün ağarmağına falan and içməsinlər. Yalan danışmaq üçün and içməyə gərək yoxdur. Baxın Gülzar xanım. Bilmirəm sizə kiminə deyib, kiminə deməyib. Kimin nəyə and istiyi mənə o qədər də maraqlı deyil. Ancaq mən sizə bir söz deyim. Gəlin səmimi olaq. Mən 10 yaşım olanda bax elə bu xəstəxananın dəhlizlərində xəstə bacımla gəzirdim. Bu xəstəxananın hər otağına girmişəm. Hər həkimni burada çalışmadan əvvəl tanıyırdım. O həkimlər ki, mənim bacımı xilas edə bilmədilər. Lakin mən sizdən fərqli olaraq onlara nifrətlə yanaşmadım. Əksinə, həkim olmaq qərarına gəldim, oldum da. Yenə yəni, deyəcəyim odur ki, bütün insanlar və ya bütün həkimlər eyni olmaya bilər bəzən. Bacınız üçün üzüldüm. Nur içində yatsın. Gülzarə eyni taleyi paylaşdığı qızın xəyalını kövrətmişdi. İndi sizin də eyni sonluğu yaşamamağınız üçün mənə kömək edə bilməsiniz. Çünki müalicənin faydalı olmasının 90% xəstədən asılıdır. Mən sizə kömək edirəm, siz də mənə. Razılaşaq? Razılaşdıq, dedi başını aşağı əyərək Gülzar. Bax bu başqa məsələ. Mən sizi yoxlamalıyam. Gedək analizlər verək. Qızım bir az əvvəlki sözlərini eyni ədə ilə təkrər etdürmür. Hər ikisinin üzünə gülümsəmə düşdü. Həkimin ayağa qalxdığını görən gənc qız da ayağa qalxdı. Və Ömər otaqdan çıxarkəndə onu izləyərək otaqdan çıxdı. Hər hansı bir addıma atarkən qərarı verən bizik. Faydasını və əziyyətini də görən bizik. Yarğalayan səhamı. Bilmirəm niyə. Kyoya-chan nəticəsizəcəm deyərək həyatının ən böyük səhvin edirsən. Bunu sənə bir dost kimi deyirəm. Əllərini istənəsin üstündə birləşdirmiş Vitvara sürkənərək dilləndi orta yaşlı qadın. Ömür işə başlamağa başladığı dövrdən bəri Reyhan Həkimlə səmimiyyəti vardı. 40 yaşını yenicə doldurmuş, bir az da kilo almışdı son bir ildə. Xasiyyəti isə mükəmməldən bir az artıq idi. Bu xanımda olan səmimiyyət və gülərüzlülük çox az insanda tapılardı. Dünyanın ən gülərüz insanı da ola bilərdi. Hər kəsin qəlbini isidirdi bu xanım təbəssümü ilə. Elə dünyanın da ehtiyacı olan şey bir azcık gülüş idi. Niyə belə düşündüyünü bilmək olar? Qarşısında duran kağızlara baxaraq dodağının altından gülümsəyirdi Ömər. Çünki bu dəfə məndən fikrimi soruşmadın. Bilmək olar niyə? Qaşlarını qaldırıb düz Ömərin gözlərinin içinə baxdı Reyhan hesab sorar kimi. Çünki icazə verməyəcəyini bilirdim. Əlbəttə verməyəcəydim. Sən hələ bir dəqiqə Reyhan qadının sözünü kəsdi Ömər. Başqalarını dinləməyi bacaran adam idi. Bu dəfə istisna oldu. Sənin xətrini nə qədər istədiyimi bilirsən. Bu xəstəxanaya gəldiyim gündən sən mənə bacı olmuşsan. Hər dərdimi, hər işimi anamdan belə öncə sənə danışmışam. Amma icazə ver, bu dəfə qərarı mən verim. Axı niyə bu qədər tələkidirsən? Bir səbəbdir, mən də sakitləşim. Bu mənə özümü sübut etmək üçün lazımdır. Bəlkə də batacam bu dəfə. Amma dəniz gözəldi və mən üzməyi sevirəm. Yəni deyirsən ki, heç kəsin bacarmadığını bacarmaq istəyirsən? Yəni sadəcə iş, hə? Əlbəttə. Başqa nə ola bilər ki? Polis də narahat olmuşdu bu sualın qarşısında. Çox gözəl qızdır əslində, deyirəm bəlkə. Yox. Kinayə ilə güldü gənc adam. Mən həkiməm. O da mənim xəstam. Ömər olduqca əmin danışırdı. Reyhan buna o qədər inanmasa da. "Bəs onun bir neçə ay əvvəl mənim xəstəm olduğunu bilirdin?" Başı ilə bilmədiyini işarə verdi. Qadın isə ara vermədən davam etdi. "Hə, bilirdin. Özü də lap əvvəldən bilirdin. Onda sənə deyim, bil." Çox özündən razı qızdı. Hər gün yanıma gəlməsinə desəm də gəlmirdi. Dərmanlarını vaxtında qəbul etmirdi. Hətta yazdığım pəhrizi belə etmirdi. Siz yedizdirnəyi bilməmsiniz. Zarafat etdiyini bəlliy etmək üçün güldü Ömər. Görünür Reyhan zarafatı qaldıracaq halda değildi. Yox heç. Bir də gedib xəstələrimə yemək hazırlayacam. Onda niyə həkim olurdum? Elə aşpaz olardım da. Ömərin qəhqəhəli gülüşü sözünü kəssə də, ardından yenə davam etdi. Bu xəstəlik bilirsən ona necə yol oxub bu qız Qapının döyülməsi ilə Reyhanın sözü yarım qaldı. Əslində qapı aralı qalmışdı. Reyhan qapını açıq qoyaraq qısa bir söhbət üçün gəldiyi yerdə uzun və sadə söhbət üstündə bir saatın artıq qalmışdı. İndi isə aralı qalmış qapıda başını ürkəkliliklə içəriə salmış Gülzar görünürdü. "Olar gəlim?" baxışları gedər ürkək bir səslə soruşdu Gülzar. "Əlbəttə ki, olar." Ömər ayağa qalxaraq üzünü Reyhana tutdu və əlavə etdi. Gülzara hər gün bir dəfə gəlməsini demişdim. Ona görə gəlib. Reyhan sözdəki kinayəni anlamışdı. Elə buna görə də qapının yolunu tutarkən dodağının altından "Xoş gəldin. Sən mənim dediklərimi yaxşı düşün." dedi və qapını vura bildikcə sərt vuraraq otaqdan çıxdı. "Söhbətinizi böldüm" deyəsən. Gənc göz düşdüyü vəziyyətdən narahat olmuş kimi görünürdü. "Çox ona fikir vermə. Biz həmişə beləyik." Çox küsüb tez barışırıq. Sən də görüm, bugünkü dərmanlarını qəbul etmisən? Hə, dediyiniz kimi səhər saat 8-də. Amma səhərlər qalxmaq bir az çətin olur. Dərmanlar əla. Yuxu barəsində də bir az səbir etməyini xahiş edəcəm. Bunlar hamısı ən qısa zamanda bitəcək. Sən də nə qədər istəsən yatarsan o zaman. Bir də səndə qanazlığı var. Dərman yaza bilərəm, amma yazmayacağam. Çox dərman ziyan verə bilərsən sənə. Təbii yollarla getmək lazımdır. Bunun üçün çoxlu və düzgün yemək yeməlsən. Doğrusu heç iştahım yoxdur. Əncəlilə cavab verdi gənc qız. Onun dərmanı məndə. Sabah səhər 6-da qalx, gedək xaş yeyək və bütün gün iştahan olsun. Xaş yeyin nədir? Siz ki həkimsiz, bir az mədəni ola bilərdiniz. Yaxşı, o zaman mədəni olum. Mənimlə xaş yeməyə təşrif buyurarsınız, xanım. Hər ikisi eynanda gülüşdülər. Belə bir təklifə hansı qız yox deyər ki? Gül gülməyə davam edərək dilləndi. Lap yaxşı. Onda sabah saat 6-da mən növbədən çıxan kimi görüşəcək. Gülzar razılığını bildirdikdən sonra xoçu təhvilləşdi. Ardından qalxdı və qapıya tərəf yönəldi. Tam qapının önünə gəldiyində Ömər arxasından çaxslandı. Gülzar dönüb ona doğru baxmasını gözlədi. Mənə sən deyə bilərsən. Bundan sonra sən deyərəm o zaman, dedi və sözünü bitirər-bitirməz qapıdan çıxdı. Yanınızda duran bir kimsə üçün, arxanızda duranlara üz döndərmək saçkındığın təməlidir. Ömər iş masasının arxasında oturub kitab oxumaqla məşğul idi. Çoxdandır yeni aldığı bir neçə kitabı oxumaq üçün fürsət gəzmiş, amma zaman tapa bilməmişdi. İndi xəstəxanada olan səssizliyi ən yaxşı şəkildə dəyərləndirməyin mümkün olduğunu düşünmüşdü. Nə də olsa, mütəaliyyət etməyi çox sevərdi. Hər zaman oxumaq üçün yeni bir kitab tapmaq bacarığı onda uşaqlıqdan formalaşmışdı. Qaytmaq istədiyi, lakin qayıda bilmədiyi uşaqlıq. İllər biz göz qırpımında gəlib keçmişdi. O zamanlar Ömər özünə daha çox zaman ayira bilərdi. Gənc həkim indi isə hər kəsə zaman tapsa da, özünə fürsət tapa bilmirdi. Nə ara belə oldu? Nə zaman köhnə vərdişlərindən uzaqlaşdı? İçdən gülməyi nə vaxt unutdu? Bunları özü belə bilmirdi. Bildiyi tək şey uzaqlaşmışdı. Bakıda tutqun və küləkli bir hava vardı. Pərdəni pəncərə önündən sonuna qədər kənara çəkmək olardı. Ardından bir qəhvə və sevdiyi kitabla xoşbəxt olmağın üçün qarşında heç bir maneə qalmırdı. Ömər də bunu edəcəydi. Göstlədiyi xəstəliyi yox idi. Kitabın ilk sətrlərində qalxıb qəhvəsini almaq qərarına gəldi ayağa qalxacaqdı ki, qapının tıqqılda səsi ilə təkrar yerinə ayıldı. Və qapının digər tərəfində eşidiləcək səslə: "Gəlin, gedin." Gənc bir oğlan göründü qapının önündə. Orta boylu və yaraşıqlı bir gənc. Təxminən 25 yaşlarında olan gənc xəstəyə bənzəmirdi. Kifayət qədər şux görünüşü vardı. Bir neçə il əvvəl peşəkar idmanla məşğul olmuş kimi görünürdü. "Olar, həkim," qalın səslə soruşdu. "Buyurun." Ömər önündəki kitabları toplayaraq oturduğu yerdən qalxdı. Kitabları yan tərəfdə divara bağlı olan rəfə yerləşdirdi. Ardından yenə üzünü Gəncə tutdu. "Əyləşin." Gəncin sakitcə oturmasından sonra davam etdi sözünə. "Əşidirəm sizi. Nədir sizi narahat edən?" "Düzünü deyim ki, özüm də bilmirəm. Son günlər tez-tez tərliyirəm. Ara sıra hərarətim də qalxır. Bəs nədən sonra belə hiss etməyə başladınız?" Anələ yənilər ki, birdən birə oldu. Gəncin yalan dediyi bəlli idi. Üzü qızardı, gözlərini qaçırdı. Ömər Gəncin yalan dediyini əlbəttə ki, anlıyırdı. Lakin anladığı daha bir şey vardı. İllərdir buraya gəlmiş heç bir xəstə nə səhiyyətlikdən sonra xəstə olduğunu qəbul etməmişdi. Hər kəs günahsiz idi. Hər kəs təsadüfən düçar olmuşdu xəstəliyə. Biri də çıxıb demirdi ki, mən bu səhv etdim və başıma gələnlərin səbəbçəri özüməm. Ömər heç bir söz demədən gəlib Gəncin yanında dayandı. Aparatı əvvəlcə öz qulağına, ardından da Gəncin kürəyinə yerləşdirdi. Dərindən nəfəs alın, buraxın. Nəfəs alın, buraxın. Üskürün. Təkrarlanan Gəncin qarşısına keçdi. Birəsəvəl qaldığı yerə əyləşdi. Bax, cavan oğlan. Səninlə açıq danışmaq istəyirəm. Sənin xəstə ola biləcəyindən şübhələnirəm. Xəstə Oğlanın üzündəki həyəcan deyil, qorxu idi. Birlərinə bunu açıqlamalı idi və çox güman ki, o valideyn idi. Çox cavan və təcrübəsiz olduğunu gizlədə bilmirdi. Hə, xəstə. Əlbəttə bunu hələ dəqiq bilmirəm. Analizlər, müəyyən yoxlamalar həyata keçirməliyik. Həkim, sizdən bir xahiş etmək istəyirəm. Ömər razılıq anlamında başını yellədi. Bu bizim aramızda qalsın, həkim. Yəni mənim xəstə olmağım Bunu kimdən gizlətmək istəyirsən? Atamdan. O bilsə məni öldürər. Başına əllərini çimə sıxdı. Qorxmayın. Heç kim sizə heç nə etməyəcək. Ancaq bunu gizlətmək o qədər də asan məsələ deyil. Bəlkə xəstəxanada müalicə almal olacaqsınız. Lap belə olmadığı təqdirdə də müalicə və dərmanlar kifayət qədər bahalıdır. Bunları necə qarşılamağı düşünürsüz? Anamdan pul alaram. Birçə atam bilməsin. Siz onu tanımırsınız. Mən sizi də tanımıram. Bəlkə tanış olaq. Bəlkə düzünü deyəsiz. Düşünürəm ki, belə işimiz daha asan ola bilər. Ən azından düzgün müalicə şəklini seçə bilərik. Mən bir qadınla tanışam. Məndən yaşca böyük, biraz da ara verdi sözünə. Anlayıram sizi. Şəxsiyyəti barədə danışmağa ehtiyacı yoxdur. Davam edim. O son dövrlərdə xəstələndi. Deyəsən ona da başqa bir adamla keçmişdi. Mənə də ondan başını təkrar ovucularının arasına aldı. Narahat olmayın, bu aramızda qalacaq. Heç kimin şəxsi həyatı ilə maraqlanan biri deyiləm. Amma bir şey soruşmadan dura bilməyəcəm. Niyə belə yaşayış tərzi seçdiniz? Aldandım. Of, özüm də bilmədən aldandım. Görürəm gənc və mədəni oğlansan. Heç şübhəsiz, xəstələrimizin sirrlərini kimləsə bölüşmərəm. Ancaq deməliyəm ki, ailə əhəmilidir. Heç bir məqsəd olmadan onları kənara qoymaq olmaz. Bir gün hamının getməyə şansı var. Ailənin isə yox. Nəsən onlardan gedə bilərsən, nə də onlar səndən. Bunu məncə düşünməlisən. Nə etməli olduğumu düşünürsüz, həkim? Demək olar ki, eyni yaşdayıq. Sizə ağal vermək həddim deyil. Bir dost kimi qəbul edin sözlərimi. Gedin və ailənizlə danışın. İnanın mənə. Onlar nə qədər sizi günahlandırsalar da, arxanızda duracaqlar. Yanınızda olan kimsə üçün arxanda olanlardan keçməyə dəyməz. Bunu düşünəcəm, sizə söz verirəm. Düşünün. Bu şəxsi işinizdir. Amma bir də mənim işim var. Qalxın gedək. Sizi yoxlanışdan keçirəm. Oğlan razılıq əlaməti olaraq başını yerə lədi. Ömərin arxasınca otaqdan çıxdı. Hamımız bir dəfə aşiq oluruq bu həyatda. İnsan aşık olduğu zaman yeni bir rəng kəşf edir özünə. Göy quşuğunda olmayan bir rəng. Sonra qaranı tapar. Sonsuza qədər. Ömür son günlərdə olduqca susqunlaşmışdı. Hər kəsdən qaçmağa çalışır, fürsət düşdükcə yalnızlığı seçirdi. Çünki tək qaldığında daha dəqiq qərarlar verə bilərdi. Həddindən artıq ağır bir yükün altına girdiyinə öz də başa düşürdü. Am bu dəfə risk edəcəydi. Bütün ölkəyə adını duydura bilməsi üçün bu bir fürsət ola bilərdi. Onsuz da kifayət qədər hörməti vardı. Bəs nə üçün idi bu? Daha çox adından söz öldürmək qərarı idi görünür. Bəlkə eqaislik? Yox, çox güman. Sadəlöv və səmim bir insandır Ömər. Ancaq bəzən söz dinləməz, qərarının heç birə əl çəkməzdi. Hər zaman həyat təcrübəsindən faydalandığı anasını Beş təcrübəsinə örnə yaldığa Reyhanı dinləməmişdi bu dəfə. Qazanacaqdı. Bəlkə də məsəl onların Əmərə bunu bacarmayacağı hissini verdikləri üçün bacaracaqdı. Bir də gənc qızın anası vardı. O çaresiz yaşlı qadının son ümidi kimi Əmərə baxdığı o baxışlar heç bir getmirdi gənc çəkinin göz önündən. Ləv hər şeyi kənara qoysaq belə, o gənc qızın ölməsinə könlü əl verməyəcəkdi adamın. Heç cırralar sə razı gəlməyəcəydi tali, qismət deyilən yersiz deyimlərə. Onsuz da insanların ən gözəl bacardığı yarğılamaq idi. Bilmədən, görmədən yarğılamaq. Ona görə də Ömər bu gün də insanlardan qaçmaq istəmişdi. İndi oturduğu kiçik məkan da sifariş verdiyi bir fincan kofeydə içməmişdi. Masanın üstündə soyuyan kofe ilə birlikdə gənc həkim də insanlıqdan soyumaqda idi. Tək-tək gəlib keçirdi gözünün önündən tanıdığı bütün insanlar. Hansılar ki, ancaq özlərini düşünməklə məşğul idilər. Anası belə oğlunun nələl hiss etdiyini önəmsəməmişdi. Onun sadəcə bir dərdi vardı. Oğlunu tez bir zamanda evləndirmək və ən qısa zamanda bir nəvəsinin olması. Onun heç yadına da düşmürdü. İndi ömrünün içində dinmək bilməyən fırtınalar və bu adamın içindəki bütün ümid gəmlərini batırırdı. Hans tərəfə batdı? Əli ilə Ömərin dirsəyinə vuraraq dilləndirisdim. Bu ani hərəkətdən dik atıldı oturduğu yerdən Ömər. Nə deyəcəyini, Rüstəmin hansı tərəfdən gəldiyini düşünərkən Rüstəm çoxdan masanın qarşı tərəfindəki oturacağa oturmuşdu. Sən hardan çıxdın? Hələ də özünə gəlməyən Ömər soruşdu. Bir saatdır arxamda oturub sənə baxıram. Xeyli uzaqlardasan bayaqdan. Harda batdığını soruşum dedim. Nə harda batdı? Nədən şırsan axı? Gəmlərini deyirəm. Zəng etdim, cavab vermədin. Dəqiq gəmlərin batıb. Qəhqəhə ilə güldürsən. Ömər gülməkdə olan Rüstəmə qoşularaq qəhqəhə atdı. "Yox," dedi əlini havada sallayaraq. "Bəzən tək düşünmək insanı rahatladır," əlavə etdi. "Bəsdir görək dostum. Ən azından mən səni tanıyıram. Səni narahat edən bir şey var. Danış mənə. Son zamanlar sənə nəslə olub? İstəmirəm Ömədin cavabı qəti və sərt idi. Səbəb? Aldığı cavaba qarşılıq Rüstəm ortalığı yumşaltmaq istədi. Qərinir dostu da bunu hiss etmişdi. "Sənin başqaları kimi düşünməyəcəyini əmin deyiləm, çünki." deyə cavab verdi Ömər dostunun inat etməsini istərmiş kimi. "Başqaları sənin dostun deyil. Danış gəlsin. Bir qız var." dedi Ömər gözlərini dostunun gözlərinə zilləyərək. "Yəqin İlk necə qarşılayacağını görmək istəmişdi. Dayanın bəyimiz aşiq olub. Sevinclə təəccüblə yerində qıvrılmağa başladır üstə. Yox, elə deyil, bu qız başqadır. Sevdiklərimizin hamısı başqa olur. Amma başda dostum. Rüstəmin tələbəlik illərində Öməlin də bildiyi bir naqam sevgisi olmuşdu. Dostu öz dərdini danışdıqca, Rüstəm başqasının dərdini dinləyərkən öz dərdini dinləmə prinsipi ilə o günləri yenidən xatırlayırdı. "Xəstəmdir, Rüstəm." Üzü ciddi bir ifadə aldı. "Sənə xəstə olmayan ölsün." deyərək gülməyə başladı Rüstəm. Bu gənc oğlanın hər zaman ki adəti idi. Xasiyyət dəyişkənliyi 2 dəqiqə çəkirdi. Və bu təfətdə fərqli bir şey olmadı. "Rüstəm, özün soruşdun. Yaxşı, ciddi danış." Çox ağır xəstədir. Tüməy edə bilməyəcəyim qədər sözünə ara verərək fikrə getdi. Dərd etmişdi özünə və toxunsalar ağlayacaqdı. Amma sən mənim düşündüyümə etdin. Onu sağaldacağına söz verdin, hə? Səncə də etməməli idim? Etməməli idin əlbəttə ki. Mən həkim deyiləm. Etməməli idin. İllərini vermisən, peşəndə bu yerlərə gəlmisən əlində xəstəsə ölmüş bir həkim olmaq istəməzsən rüstəm birbaşa da dostuna danışırdı əmər əli ilə işarə edərək hesab istədi ardından dilləndi mən sənə bunları niyə danışıram ki onsuz da sən də hər kəs kimi məni qınamaqla məşğulsan birimiz də mənə güvənsəniz olmaz yəni biriniz qorxma sən bacaracaqsan desəniz məsələn ayağa baxdı hesabı ödəyib getməyə hazırlaşırdı belə eləmə dostum otur danışaq danışacaq heç nə yoxdur. Sizin hamınıza özümü isbat edəcəyəm mən. Bu mənim sonum ola bilər, amma bunu edəcəm. Siz də peşman olacaqsınız. Sözünü fitlər fitirməz, çıxış qapısının yolunu tutdu. Arxasından onu çağıran rüstəmi eşitsə də durmadı. Durmayacaqdı da.